Onun kabulunda da olmuşam. O da bana deyib ki, iş yoxdur. 2000-3000 manat pul gətir, səni işlə təmin edəyək. Kanalımıza Lerik rayonundan daha bir şikayət daxil olub. Belə ki, rayonun Piran kənd sakini Arzuman Ağayev bildirir ki, orta ixtisaslı kadr olmasına baxmayaraq, məşğulluq mərkəzində ona uyğun iş yoxdur. Başqa iş üçün müraciət etsə belə, yenə də heç bir nəticə görmür. Hörmətli Prezident, mən orta ixtisaslı kadram. Deməli, 2018-ci ilin yanvar ayında Lerik rayon əhalini məşğulluq mərkəzində qeydiyyata alınmışam. Deməli, Rövşən Bağırovun, icra hakimiyyəti Rövşən Bağırovun qəbulunda olmuşam. O mənə deyib ki, iş yoxdur. İş olan kimi səni qeydiyyata alırıq. İş olan kimi səni işlə təmin edərik. İcra nümayəndəsi, ərazi icra nümayəndəsi Rizvan Asadov, onun qəbulunda da olmuşam. O da mənə deyib ki, iş yoxdur. 2000-3000 manat pul gətir, səni işlə təmin edək. Mənim də ailə vəziyyətim pis olduğu üçün mənim həmin məbləğdə pulum yoxdur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və onun işlə təmin olunmasını xahiş edir. Hörmətli Prezident, bizi bu canavar məmurların əlindən xilas edin. Xahiş edirəm, sizə yalvarıram, artıq dərəcədə bizə köməkli edin. You